məsafə yaxınlaşdıqca atəşkəsin pozulması, hətta lokal toqquşmaların da olması tez-tez güclənəcək və hətta mən hesab edirəm ki, 5 il müddəti yaxınlaşdığı zaman hətta müharibənin başlaması da qaçılmaz deyil. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə Silahlı Qüvvələrin keçmiş hərbi polis rəisi Polkovnik Rövşən Məhrəmovdur. Rövşən müəllim, xoş gördük sizi. Xoş gördük Şamın müəllim. İlk növbədə sizi və sizin 13-cü kanalın əməkdaşlarını tamaşaçılarımla birlikdə salamlayıram. Var olasınız. Təşəkkür edirəm Rövşən müəllim. Rövşən müəllim, yəqin ki, məlumatınız var. Bu günlərdə mediada Qarabağda sülh məramların yerləşdiyi əraziyə qanunsuz silah daşınması barədə məlumatlar yayılıb. Bu barədə sizin fikirlərinizi eşitmək istəyərdik. Sülh məramların Qarabağda olduğu təqdirdə bu qanunsuz silah daşınmaları nə dərəcədə doğrudur və niyə buna sülh məramlılar imkan verir? İlk növbədə biz biraz geriyə çəkilək. Yəni 2020-ci ildə noyabrın 10-da üç tərəfli müqavilə bağlandı. Yəni dövlət başçısı İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistan baş naziri Paşinyan tərəfdə. Orada 4-cü maddədə göstərilib. Sülh məramlılar daxil olduğu anda bir zamanda deməli Qarabağın, keçmiş Qarabağın ərazisindən erməni silahlı qüvvələrin birləşməsi və Qarabağın ərazisində yerləşən terroristlər tək silah olub ərazidən çıxarılmalıydı. Hansı ki biz görürük ki, üstündən 2 il keçməyinə baxmayaraq bugünkü günə qədər Rusiya dövləti və onun sülh məramlıları bu müqavilənin şərtlərini yerinə yetirmirlər və yetirmək də fikirlərində yoxdur. Deməli, bildiyiniz kimi bir neçə dəfə belə bir xoşa gəlməz hallar olub. Sülh məramlılar ərazimizə daxil olduqdan sonra öz vəzifələrindən başqa nə vəzifə desəniz yerinə yetiriblər. Belə ki, gördüyünüz kimi Xocalı bizim həssas yerimiz olaraq qalır. Həssas yerimizdir, bir Xocalı qətnaməsi törədilib. Ruslar, sülh məramlılar orada Rus cəmiyyəti yaradırlar, özlərinə heykəl qoyurlar. Bu isə Azərbaycan xalqında əlbəttə ki, qıcıq yaradır. Bu xoşa gəlməz hallar baş verir. Siz bilirsiniz ki, bir Laçın koridoru Laçın ərazisində bizim silahlı qüvvələr 44 günlük müharibə zamanı dövründə bütün yüksəkliləri ələ keçirdikdə Ağdərədə 20 minə yaxın qoşun erməni silahlı qüvvələrinin qoşunları mühasirəyə düşdü və onların məhv edilmə ehtimalı olduğu halda həmən Ərəfədə sülh müqaviləsinə məcbur oldular. Ermənistan baş naziri, Rusiya prezidenti Vladimir Putinin və İlham Əliyevin iştirakı ilə o müqaviləyə qol çəkməyə məcbur oldu. Və Laçın koridoru bugünkü gündə Rusiya sülh məramlılarının nəzarəti altındadır. Buna baxmayaraq, əziz tamaşaçılar, bu bildiyimiz kimi ikinci alternativ yol çəkilir və o yol təhvil verildikdən sonra Azərbaycan Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsinin nümayəndələri həmən Ermənistan Azərbaycan sərhədində nəzarəti öz üstlərinə götürməlidirlər və bu da heç cür nə ruslara, nə ermənilərə sərf eləmir. Və Laçın koridoru bugünkü gündə Rus sülh məramları nəzarəti altındadır. Tək silah deyil, bildiyiniz kimi 10 noyabrda razılaşma əldə olduqdan 18 gün sonra terroristlər bizim əraziyə keçdilər və bizim Müzəffər
nəfər ordumuz əməliyyat keçirdi, antiterror əməliyyatı keçirdi və 64 nəfər oradan erməni teröristlərini bizimkilər həbs etdilər və tərk silah etdilər. Bu baxımdan deməli yəni alternativ yolun çəkilməsi, ondan sonra axır zamanlar bildiyiniz kimi Kəlbəcərdə Azərbaycan dövlət sərhədində, yəni Kəlbəcərlə Ermənistan sərhədi 130 kilometr məsafədir. Orada ateşkəsin tez-tez pozulması, bunun hamısının başında duran ruslardır. Bu hadisələr rus sülh məramlarının gözü qarşısında həyata keçirilir. Bilirsiniz ki, Paşinyanın da bu dəqiqə baş naziri olmaq heç də ruslara sərf eləmir. Orada Qarabağ klanı var, yəni Sarkisyanı, Kaçeryanı, Seyran Ohanyanı, keçmiş müdafiə naziri. Ordunun bir qrupu onların nəzarəti altındadır, onların adamlarından ibarətdir və onlar rusların tapşırığı ilə bu ateşkəsi pozurlar və silahların daşınması və orada münaqişənin pozulmasına yol verirlər. Bundan əlavə, bilirsiniz ki, 5 il müddətinə sülh məramları Azərbaycan müqaviləyə əsasən qalmalıdır. Şərtlərə görə 6 ay öncə, yəni 4 il 6 aydan sonra Azərbaycan tərəfi əgər sülh məramlarının çıxmasını tələb etdiyi halda Rusiyanın sülh məramlı qüvvələri Azərbaycan ərazisini tərk etməlidir. Və bu da heç cür ruslara sərf eləmir. Məsafə yaxınlaşdıqca atəşkəşin pozulması, hətta lokal toqquşmaların da olması tez-tez güclənəcək və hətta mən hesab eləyirəm ki, o məsafə yaxınlaşdığı zaman, 5 il müddəti yaxınlaşdığı zaman hətta müharibənin başlaması da qaçılmaz deyil. Yəni ki, rusların əllərində əsas olsun ki, sülh orada hələ də yaranmayıb. Yəni ki, sülh məramlarının çıxılmasına müddəti uzadılması məsləhət görünür. Yəni, məqsəd budur ki, ruslar isə açıq-aşkar, axır zamanlar bildiyiniz kimi bizim Azərbaycan ordusu postlarda Rusiya sülh məramlarının maşın karvanlarını, texnikalarını saxlamış və sülh məramlılar gizlindən silah daşıyırlar. Bu birinci gün deyil. Bunlar ora daxil olduğu günlərin silah daşıyırlar. Onların nəzarəti olan ərazilərdə rusların sülh məramları nəzarət etdiyi ərazilərdə səngərlər qazırlar, təlimlər keçirlər. Bu Xocalıda təlim mərkəzi yaradıblar ruslar. Orada bildiyimiz kimi teröristləri hazırlayırlar. Bu onun nəticəsidir və heç vaxt ruslar sülhün tərəfdarları olmayıb və olmayacaqlar. Bilirsiniz ki, axırıncı çıxışında 6 ayın yekununda dövlət başçımız həm Rusiyaya, həm Ermənistana mesajını verdi. Bildirdi ki, Rusiyanın müdafiə nazirinin yüksək rütbəli vəzifəlisi Azərbaycanda müdafiə nazirliyində görüş keçirən zaman söz vermişdi ki, iyul ayına qədər bütün qeyri-qanunu yerləşən silahlı qüvvələr, Ermənistan silahlı qüvvələri və ərazidən çıxmalıydı. Bugünkü günə kimi onlar bu tələbləri yerinə yetirmir. Bu belə hal olduğu halda Azərbaycan dövləti olaraq, silahlı qüvvələrimiz olaraq antiterror əməliyyatı keçirmə yəni heç kəsdən soruşmadan bu əməliyyatı keçirmə səlahiyyətinə malikdir. Yəni ki, sülh məramlılar öz missiyasından başqa nə istəyirsiniz, nə işlə deyirsiniz, o işlərlə məşğuldular. Bir öz vəzifələrini yerinə yetirmirlər bugünkü gündə. Rövşən məlim, qeyd etdiniz, bütün baş verənlərin başında Rusiya dayanır. 5 il yaxınlaşdıqca isə onların yəni müəyyən olunan müddət daha da azğınlaşacaqlar. Hazırda bu antiterror əməliyyatlarını vacib edirmi ki, günü bugün bu antiterror əməliyyatları başlasın. Azərbaycan dövlətinin prezidenti mesajını verdi. Müdafiə Nazirliyi bir neçə dəfə mesaj verib. Yəni, tələblər
bunlar Rusul Məramlar Azərbaycan ərazisindədir. Azərbaycan dövlətinin razılığı ilə bu əraziyə daxil olublar. Əgər onlar öz missiyasını, öz vəzifəsini yerinə yetirmədiyi halda bugünkü gündə Azərbaycan ordusunun hərbi qulluqçuları, müzəffər ordumuz hazırdır yəni antiterror əməliyyatını keçirməyə. Əgər təbii ki, bunlar o missiyanı yerinə yetirməsələr, Azərbaycan ordusu onlardan soruşmadan öz ərazisini təmizləyəcək və öz hakimiyyətimizi onların nəzarəti olan ərazilərdə quracaq. Yəni, bir neçə dəfə də bu səslənib dövlət başçısı tərəfdən də və baş ictimaiyyətdə jurnalistlərimiz tərəfdən, ictimaiyyət tərəfdən səslənib. Yəni ki, yaşamaq istəyənlər başqa millətin nümayəndələri də Azərbaycanda yaşayır, fərq eləmir. Əgər onlar yaşamaq istəyən yaşayırsa da Azərbaycan pasportuna, Azərbaycan bayrağı altında yaşamaq istəyirsə də biz etiraz etməmişik. Qoy yaşasınlar. Əgər yaşamayacaqlarsa da tərk edib Azərbaycanı gedə bilərlər. Və Azərbaycan ordusu hər zaman bu tələblər yerinə yetirilmədiyi hər zaman ola bilər bu. Sabah da ola bilər, bir aydan sonra da ola bilər. Antiterror əməliyyatı keçirmək hüququndadır. Qeyd etdiyiniz kimi yenə təkrar edirəm. Hamısının başında Qarabağda baş verənlərin Rusiya dayanır. Azərbaycan buna niyə sərt təpki vermir? Prezidentin çıxışını misal gətirdiniz. İlin 6 ayının yekunlarına həsr olunan müşavirədə həm Rusiya, həm Ermənistanla xəbərdarlıq etdi. Hazırda isə Qarabağa qanunsuz silah daşınması baş verirsə, bu halda Rusiya niyə etiraz notası təqdim etmirik? Deməli, Şamo müəllim, baxın, dövlət başçımız mesaj verdi Rusiyaya. Əvvəllər bizim ordumuz rusların, rus sülhməramlıların karvanını saxlamamışdı. O dövlət başçısının mesajından sonra yəqin ki, ilk dəfədir Azərbaycan silahlı qüvvələri sülhməramlıların, rus sülhməramlılarının karvanını saxladı. Və əlbəttə ki, saxladı və silahlar üzə çıxdı. Bu, xoşa gəlməz bir haldır. Mən hesab eləyirəm ki, Azərbaycan Xarici İşlər Nazirliyi bu barədə öz fikrini deməlidir, açıqlamasını verməlidir. Azərbaycan Müdafiə Nazirliyi öz fikrini səsləndirməlidir. Bir neçə dəfə Müdafiə Nazirliyi öz etirazını bildirib. Xarici İşlər Nazirliyi hesab eləyirəm ki, bu barədə öz fikrini bildirməlidir. Ordumuzun gücünə ehtiyac olduğu zamanda, hansı ki Qarabağda görüləcək işlərimiz hələ yarımçıq qalıb, 4 rayonumuz işğaldan azad edilməyib. Bununla baxmayaraq Müdafiə Nazirliyində bir sıra əməliyyatlar həyata keçirildi və yüksək vəzifəli şəxslər saxlanıldı ki, bu orduda rüşvətdən, korrupsiyadan söz açıldığını göstərirdi. Sizcə bundan sonra Müdafiə Nazirliyində belə yeni əməliyyatların keçirilməsinə ehtiyac var mı? Yenə bu cür hallar mövcuddur mu? Rüşvət, korrupsiya? Əlbəttə ki, bu xoşa gəlməz, ordu üçün çox xoşa gəlməz bir halda. Axırıncı çıxışımda mən, bilmirəm, tanış olmuşsunuz yoxsa yox, orduda ferma məsələsini gündəmə gətirmişəm. Mən hərbi prokurorluğa, baş prokurora müraciət eləmişəm. Deməli, 44 günlük müharibə dövründə bilirsiniz ki, biz 3000 şəhid, 11 minə yaxın qazimiz olub. Allah onlara rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onların hesabına orada qənimət kimi götürülən heyvanlar, mal-qara, əlbəttə bu bütün zabit heyətinə, bütün generalitetə aid deyil. Hər bir qurumda olduğu kimi burada da çatışmamazlıqlar var. Yəni ki, onların üzərindən belə bir iş görmək, onların qanı hesabına alınan bu torpaqları boşaltmışıq, azad eləmişik və buna baxmayaraq bəziləri o
qənimiti kənd təsərrüfatı nazirliyinə təhvil vermək əvəzinə, qeydiyyata almaq əvəzinə, onları öz şəxsi fermasına daşımaq və orada saxlamaq bu o işi həyata keçirən ən şərəfsiz zabitlərdir. Bilirsiniz ki, zabit şərəfi Osmanlı dövründən, Çar ordusu dövründən var. Mən hesab edirəm ki, həmən zabitlər hansı ki bu əməli törədiblər, həmən zabitlərə qarşı hərbi prokurorluq qiymət verəcək. Mən müraciət eləmişəm hərbi prokurorluğa ki, tez bir zamanda Müdafiə Nazirliyinin rəhbərliyi həmən fakt dəqiqdir. Belə bir fakt var. Siz müftüyəmə rəsmi müraciət etmişsiniz mi? Bəli, etmişəm rəsmi müraciət mətbuat vasitəsilə hərbi prokurorluğa ki, bu məsələni araşdırsınlar və hüquqi qiymət versinlər. Bilirsiniz ki, bu Göranboyun rayonun ərazisində bir ferma aşkarlanıb, bir də ki, Göran poligonu tərəfdə ikinci ferma. Yəni ki, hansı ki bizim müzəffər ordumuz 44 günlük müharibədə torpaqlarımızı boşaltdığı zaman qənimət kimi götürülmüş heyvanların bir hissəsi o şəxslərin şəxsi firmalarına yerləşdirilmişdir. Sizin bu müraciətdən sonra inanırsınız ki, bu müraciətinizə diqqət olunacaq, yəni bir cavabdeh şəxslər məsuliyyətə cəlb olunacaq? Mən eşitdiyimə görə, dəqiq bilmirəm, eşitdiyimə görə artıq uca araşdırma gedir. Artıq bu fakt araşdırılır. Yəqin ki, yaxın vaxtlarda hüquq mühafizə orqanları araşdırıb hüquqi qiymət verər. Bu barədə biraz məlumat verə bilərsinizmi? Adlar var mı bu siyahıda? Kimlərdir, hansı generallardır bu cür əməllərlə? Bəli, mən bilirəm, amma bu efir vasitəsilə elan eləmək istəmirəm, açıqlamaq istəmirəm. Yəqin ki, araşdırma gedər, araşdırmanın nəticəsindən asılı olaraq hüquq mühafizə orqanları mümkün bilsələr özləri elan eləyər. Yer gəlmişkən bir məsələni də qeyd edim. Siz müraciətdə əskərin siqaretinin satıldığını, gömrükçü general mayorun həbs olunduğunu qeyd etmişsiniz və sual edirsiniz ki, niyə Müdafiə Nazirliyində bu məsələ ilə əlaqədar diqqət olunmur, həmin şəxslər saxlanılmır. Maraqlıdır, doğrudan da niyə gömrük xidmətində həmin şəxs saxlanılır bu məsələ ilə əlaqədar, ancaq Müdafiə Nazirliyində yox? Şamu müəllim, baxın, müharibə gedir, 44 günlük müharibə. Bu kömrükdə yığılmış siqaretlər bilirsiniz ki, xaricdən idxal olanlardır, qeyri-qanunu saxlanılardır və dövlət başçısı qərar qəbul edib ki, o siqaretlər təhvil verilsin döyüşən orduya. Və bunlar əgər kömrük komitəsi bunu təhvil verirsə də qaymalar var, hansı siqaret, hansı marka, yerli markadır, yoxsa xarici markadır gətirilən siqaretlər. Əlbəttə, say tərkibi və s. Bunu indi Dövlət Təhlükəsizlik Xidməti araşdırır. Yəqin ki, mən orada qeyd eləmişəm, biz bilməyən məsələlər var. Yəqin ki, o məsələlər də araşdırılır və ona da hüquqi qiymət veriləcək. Yəni, araşdırılır ki, həm də o araşdırılır ki, bu ünvana çatıb, yoxsa yox bu siqaretlər. Yəni, əgər həmən markalardırsa da ya dəyişdirməyiblərsə də yerli istehsal ora əskərlərə verilibsə də o da araşdırılmalıdır. Verilibsə də yəni qaymalarda qeyd olunur. Yəni günahkar şəxslər orada ordudan da cəzalanmalıdır. Kim qəbul eləyib? Kim o siqaret? Say tərkibi bilinməlidir. Nə qədər təhvil verilib, nə qədər qəbul olunub. Bunlar hamısı sənədlərlə qeydiyyat aparılır. Qaymalarla bu həyata keçirilir. Yəni, mən o fikrimi bildirmişəm. Yəni ki, bildirmişəm ki, bu Müdafiə Nazirliyinə təhvil verilib və əgər onlarda bu cinayəti törədiblərsə də, deməli, orada kimlərlə sövdələşiblər bu məsələni həyata keçiriblər. Yəni, mən onu yəqin ki, araşdırma gedir, mən dərindən bilmirəm, yəni öz fikrimi söyləmişəm, indi də öz fikrimi söyləyirəm ki, mən hesab edirəm ki, əgər Müdafiə Nazirliyində elə bir şəxslər var ki, mütləq həbs olunmalıdır. Bir tərəfli yanaşmaq olmaz ki, kömrükdən həbs olunsunlar, Müdafiə Nazirliyində olan günahkar şəxslər həbs olunmasın.
Rövşən müəllim, ola bilərmi ki, Müdafiə Nazirliyində hansısa generallar görən boyda fermer təsərrüfatı saxlasın, işğaldan azad olunan rayonlardan danaları, malları toplasın, öz üçün təsərrüfat yaratsın, bundan Müdafiə Naziri Zakir Həsənovun xəbəri olmasın, mümkündür mü bu? Bilirsiniz, mən bu suala, indi o Müdafiə Naziridir, bilirsiniz, Zakir Həsənov, onun işi də çoxdur. Amma ki, mən hesab edirəm ki, onun xidmətləri var, hansı ki, bu işlə məşğul olmalıdır və bilməlidir, məruzə eləməlidir. Onun təhlükəsizlik xidməti var, onun hərbi polisi var. Yəqin ki, onlar bu məsələni aşkarlamalıydı və Müdafiə Nazirinə məruzə eləməliydi. Əgər məruzə eləyiblərsə də, tədbir görülməyibsə də çox pis. Əgər araşdırılıbsa, biliblərsə də, bu adamlar aşkarlayıblarsa da, məruzə eləməyiblərsə də, o aşkarlayan, məruzə etməyənlər məsuliyyət daşımalıdır. Yeri gəlmişkən, siz həm də hərbi ekspert kimi mediada çıxış edirsiniz. Bilirsiniz ki, son vaxtlar qazilərin, müharibə iştirakçılarının problemləri gündəmdədir. 36-dan çox qazi intihar edib, 50-dən çox qazi isə intihara cəhd edib. Müharibə iştirakçılarının da bir sıra problemləri var. Həm təqaüdlərini ala bilməməklə və s. problemləri var. Sizin bu məsələyə, qazilərin intiharından münasibətiniz necədir? Çox pis. Mən hesab edirəm ki, Sahil Babayev işini, xidmətini elə qurmalı idi ki, o sahədə problem olmasın. Bu qazilərimizin hesabına, şəhidlərimizin hesabına biz torpaqlarımızı boşaltmışıq və bəziləri isti otaqlarda oturan zaman həmən qazilər səngərlərdə, o soyuq havalarda döyüşlər aparıb, qazi olublar, şəhid olublar. Mən bir daha onlara can sağlığı, şəhidlərimizə isə Allahdan rəhmət diləyirəm. Yəni ki, Sahil Babayevin ətrafında olanlar elə bir aura yaratıblar ki, yerlərdə, yerli icra hakimiyyətində elə bir şərait yaradıblar ki, bu qazilər, bu intihara əl atıblar. Əhalinin Əmək və Sosial Müdafiə Nazirliyində heç kimə məxfi deyil ki, sürünməçiliyi ilə məşğuldular. Bu yol verilməzdi. Mən hesab edirəm ki, tez bir zamanda qazilərin problemi həll olunmalıdır. Tez bir zamanda yerlərdə icra hakimiyyət orqanları onlarla görüşlər təşkil eləməlidir, problemlərinə qulaq asmalıdır, problemlərini həll eləməlidir, sürücülüklə məşğul olmamalıdırlar, hansı ki, bu günləri bu iş bizdə baş alıb gedir. Əsasən də əhalinin Sosial və Müdafiə Nazirliyində. Düzdür, dövlət tərəfdən cənab prezident də qeyd elədi ki, qayğı yüksəkdir və tədbirlər görülür. Bilirsiniz, amma ki, üstündən artıq 2 il keçib, əhalinin Əmək və Sosial Müdafiə Nazirliyi bunlara qarşı yaramaz sürüncülüklə məşğuldur. Yəni, hesab edirəm ki, təcili təxirə salınmadan onların haqları verilməlidir, onların hüquqları bərpa olunmalıdır və biz bilməliyik ki, hələ də müharibə bitməyinə baxmayaraq təzə müharibə yəni ehtimalları ortaya çıxır, təzədən müharibə ola bilər. Biz yəni elə münasibət göstərməliyik ki, bunlara gələcəkdə hər hansı bir dövlətimizə qarşı təhlükə olduğu halda biz, əhalimiz necə 44 günlük müharibədə ayağa bir nəfər kimi ayağa qalxdılar, vətəni qorudular,
torpaqlarımızı düşmən işğalından azad elədilər. Həmçinin Ali Başkomandanın rəhbərliyi altında birləşməliyik və yenə də həmən təhlükəni aradan götürməliyik. Belə hallarda isə qazilər görürlər ki, onlara qarşı münasibət başqa cürdür və insanlar da bunu görür. Bu, əlbəttə ki, mənfi fikir yaradır ictimaiyyət arasında. Rövşən müəllim, son olaraq bir məsələ ilə bağlı da cavabınızı eşitmək istərdik. Məlumata görə təhlükəsizlik eksperti Ərastun Orsulu qeyd edib ki, tətər işindən əlaqədar sizin barənizdə cinayət iş açılıb. Bu nə dərəcədə doğrudur, zəhmət olmasa? Ərastun Orsulu kökündən yanlış məlumat yayıb. Ya mən bilirəm, mən qulaq asmışam onun çıxışına. Mən buradan Ərastun Orucluya çatdırıram. Mən 2014 yanvar ayının 6-sında ordu sırasından təxris olunmuşam. Və 40 il xidmətim dövründə Ərastun Oruclu bir dəfə də olsun mən cinayət məsuliyyətinə cəlb olunmamışam. Və mənə qarşı heç zaman cinayət işi qaldırılmayıb. Və 2017 aprel hadisəsi törədilən zaman isə mən orada xidmət eləməmişəm. Lakin tək Ərastun Orucu yox, həm də Qurban Məmmədov bunu bir dəfə səsləndirib. Bunu yaymaqla ictimaiyyətdə fikir yaratmaq lazım deyil. Yəni, mən həmən dövrdə xidmət eləməmişəm. Amma ki, əgər mənim fikrimi öyrənmək istəyirsiniz ki, yəni, mənim dövründə bu sualları tez-tez veriblər. Olub bu belə bir satqınlıq və yaxud da ki, bəli olub. 2007-ci ildə 1-ci korpusda korpus komandiri Nizam Osmanov idi. 2-ci korpusda olub belə hallar Ayaz Həsənov komandir korpusu idi. Bəli olub. Yəni, Erməniyə işləyən zabitlər? Bəli olub, Erməniyə işləyən zabit də olub, əskər də olub, saxlanılıblar. Hətta o zaman tədbir də görülüb. Əlbəttə ki, mən işkəncələrin əleyhinəyəm. Mən istəyirəm o məsələ açılsın. İndi də istintak qrupu yaradılıb, araşdırma aparır. Yəqin ki, istintak qrupu da elə-belə araşdırma aparmır, müəyyən eləməlidir. Ümumiyyətlə, obyektiv aparılır mı istintak araşdırması sizin fikrinizcə hazırda? Bilirsiniz, mən o məsələyə baxmıram. Yəni, heç kim bilmir orada necə aparılır. Heç kim də deyə bilməz, heç kəs də deyə bilməz ki, obyektiv aparılır, yoxsa qeyri-obyektiv aparılır. Əlbəttə ki, bunu dövlət başçısının təşəbbüsü ilə yaradılan istintak qrupu necə obyektiv aparmaya bilər? Amma narazıdır o işlə bağlı hələ qədər insanlar o istintakın araşdırmasından. Şamın müəllim, ekranda səsləndirən insanlar ki, bəzi məqamları səsləndirirlər. Mən də eşitmişəm, amma istintaka gedəndə təkzib edirlər. Yəni ki, buradan efirdən istəmirəm işıqlandıram. Bəzi məsələlər var hansı ki, ekrandan soruşurlar, konkret sən filan kəsi görmüsənmi? Doğrudan da görmüyüb. Düzünü deyir. Yəni, mən demirəm işgəncə düz. Mən heç vaxt deməmişəm ki, bu işgəncə faktı araşdırılmasın. Araşdırılsın. Amma mən sual vermişəm Qurban Məmmədova ki, 1767 nəfəri hardan götürmüşsünüz? Və ondan sonra mən onun tənqid ateşinə məruz qaldım. O nə qədər istəyir məni tənqid eləsin? Mən ona sual vermişəm, o rəqəmi hardan götürmüş? Yəni, əsası yoxdur mu o rəqəmin ki? Xeyr, yoxdur. O boyda rəqəm varsa da açıqlasın adını ekranından. Nə qədər var yaxşı sizcə? Mən biləni 380-400 nəfərə kimi adam olub. Mən ola bilər səfəri, eşitdiyimi deyirəm. Yalan da ola bilər, çox da ola bilər, az da ola bilər. Amma o qədər rəqəm yoxdur. 1767 nəfər yoxdur. Varsa da ekranından. Ondan sonra mən bir neçə dəfə Qurban Məmmədova müraciət elədim. Dedim, öz səhifəmdə yazdım. Hörmətli Qurban müəllim, siz Nəcməddinin bacısı oğlu Ramin Əsgərov bu hadisələrin başında duranlardan biridir. Niyə görə onun adını çəkmirsiniz? Niyə görə onun şəkilini efirdən asmırsınız? Bir dəfə çıxışında dedi ki, mən onun şəkilini tapa bilmirəm. Mən şəkilini qoydum səhifəmə. Dedim, götürün mənim səhifəmdən, asın oradan. İkinci dəfə şəkil çıxdı ortaya, yəni şəkil tapıldı. İkinci dəfə çıxışında bildirdi ki,
Onun hakkında mende məlumat yoxdur, ona görə bildirmirəm. Amma mən deyirəm ki, Ramin Əskərov bu məsələdə birbaşa iştirakçıdır. Nəcməddin Sadıqovun Basoğlu. Basoğlu general Ramin Əskərov. Nəcməddin Sadıqovun özünün bu məsələdə rolu nə dərəcədədir? Başqərargə rəisidir. Hər şey ona məruz olunurdu. Hər şey ona məruz olunurdu. Necə ola bilər ki, hansısa da korpus komandiri, birinci və yaxud da ikinci, üçüncü korpus komandiri fərq eləməz. Bir hadisə oldu, dərhal məruz olunur yuxarı. O korpus komandirləri, brigada komandirləri göstəriş olmadan heç bir addım ata bilməzlər. Yəni ki, orada mən bildiyimə, yəni bu məsələni necə mən də eşidirəm. Mən də orada olmamışam. Baxmayaraq ki, Ərəstun Orucunun çıxışında deyir ki, Rövşən Məhrəmov birbaşa iştirak eləyib. Mən orada iştirak eləməmişəm. Mən 2014-cü ildə təxris olunmuşam. Mən də Ərəstun Orucunu kimi belənçinə məlumatlar eşidirəm, amma ki, bilmədiyim efirdən açıqlamıram və çaşqınlıq yaratmıram. Yəni, istintaq var. Mən hesab edirəm ki, istintaq araşdırmalıdır. Əgər düzgün araşdırılmayıb, zərər çəkənlər şikayət eləməlidir. Tək bir tərəfli yanaşılmamalıdır. İşkəncə verənlər də cəzasını almalıdır. Bəli, satqınlar da olub. Onlar da cəzasını almalıdır. Təzdən müəyyənləşməlidir. Kimlərsə də, varsa da. Allah eləsin olmaz. Amma varsa da onlar da müəyyən olunmalıdır. Və cəzalanmalıdır. Çox sağ olun, Rövşən müəllim. Təşəkkür edirəm.